Vaxtınız xeyir, dəyərli izləyicilər. Video keçməzdən əvvəl kanala abunə olun, videonu bəyənin, fikirlərinizi yazmağı unutmayın. Qarabağ Azərbaycanındır. Yaşasın Azərbaycan-Pakistan-Türkiyə qardaşlığı. İndi isə keçək xəbərə. Cəfədə gərginlik pik həddə, geniş miqyasda əməliyyatlar qaçılmaz olur. İyunun 20-də Ermənlərin Tovuz rayonu istiqamətindəki təxribatlardan sonra hər keçən gün gərginlik piqetdə yüksəlir. Son günlərdə isə düşmənin atəşkəs rejimini pozma halları çoxalıb. Orta da iri çaplı silahlarla atəş açılır. Bütün bunlar belə miqyaslı döyüş əməliyyatlarına qədər davam edə bilərmi kimi suallara ətrafında geniş müzakirələr açıb. Atlas Araşdırılma Mərkəzinin rəhbəri Elxan Şahinovlunun təminləri belədir: "Azərbaycanın qərb bölgəsində atəşəsin tezliklə pozulması o deməkdir ki, hər an Uğursuzluqların təkrarlanması ehtimalı var. Ermənistan hakimiyyətinin Tovuz istiqamətində hücum səbəbi bəllidir. İrvan diqqəti dağılıq Qarabağ istiqamətindən yayındırmağa çalışır. Ermənistan hakimiyyətinin digər məqsədi Rusiyanın bölgədə fəallığını artırmaqdır. Çünki Ermənistan hərbi birlərləri Tovuz istiqamətində bizə qarşı təxribat törətdikdə Azərbaycan ordusu Ermənistan daxilindəki hədəfləri vurur və vuracaq. Belə olan halda rəsmi İrvan Türkiyədən dəstək istəyəcək. Bu dəstək indi də var. Rusiyanı Ermənistanı bura 100 minlərlə ton hərbi yükdə bundan xəbər verir. Azərbaycan Ermənistan'a hücum etmək planı yoxdur. Bizim əsas hədəfimiz işğal altındakı torpaqları azad etməkdir. Bunu Ermənistan hakimiyyəti də anlayır. Ona görə də Tovuz istiqamətində süni gərginlik yaratdılar ki, diqqətimizi Dağlı Qara Qabaq istiqamətindən yayındıra bilsinlər. Ancaq hesablamaları məqam var. Tovuz istiqamətində bizə yaratdıqları problem həm geniş miqyaslı müharibəni, həm də işğal altındakı torpaqların azad edilməsi üçün hərbi əməliyyatın başlanması gününü yaxınlaşdırır. Ermən Rusiyanın artan təxribatları və Rusiyanın işğalçı artan hərbi dəstəyi Azərbaycanın Türkiyə ilə hərbi ittifaqını gücləndirməyə lidədir. Bununla yanaşı, Azərbaycan güclü hərbi sənaye kompleksi olan Ukrayna ilə hərbi əməkdaşlığı genişləndirə bilər.